Qazaxıstanın Astana şəhərində Azərbaycan xalqının ümumi liderinin xatirəsinə həsr olunan Heydər Əliyev şəxsiyyət və zaman mövzusunda elmi praktik konferans keçirilib. Qazaxıstanın birinci prezidentinin muzeyinin direktoru Alma Sığınğali konferansa çıxış edərək bildirib ki, ümumi lider Heydər Əliyev Azərbaycanın mürəkkəb geosiyasi vəziyyətdən sosial-siyasi böhrandan çıxara bilmiş və ölkənin sabitliyini təmin etmişdir. Alma Sığınğali öz çıxışında Heydər Əliyevi yüksək intellektli, fenomenal yaddaşa malik, natiqli istedadı, mənəvi zənginliyi və pragmatizmi ilə müasirlərindən fərqlənən böyük şəxsiyyət olduğunu qeyd edib. Təsadüfi deyil ki, onun haqqında müasir müstəqil Azərbaycanın mimarı və qurucusu, saf ürəkli insan, hər bir millətin şərəfi ola biləcək tarixi yaradan adam ifadələri işlədilir. Azərbaycan xalqı öz böyük oğlunun xatirəsi ilə fəxr edə bilər. Konfransda Azərbaycanın Qazaxıstandakı səfiri Zakir Həşimov ümumi lider Heydər Əliyevin həyat və fəaliyyəti haqqında geniş məruzə edib. Məruzədə Azərbaycanın sürətli inkişafında Heydər Əliyevin əvəzsiz xidmətlərindən danışıb. Bildirilib ki, 1969-cu ildə görkəmli dövlət xadimi Heydər Əliyev tərəfindən müəyyən edilən inkişaf strategiyasının uğurlu nəticəsi bugün özünü göstərir. Ümumi lider Heydər Əliyevin qurduğu dövlət Azərbaycan xalqının müstəqil yaşanmasının qarantı olub. Diplomat bildirib ki, Ulu Öndər Heydər Əliyev həm keçmiş SSR rəhbərliyində yüksək vəzifə tutarkən, həm də xalqımızın təkidi və tələbi ilə müstəqil Azərbaycanın rəhbərliyinə qayıdandan sonra milli mənəvi dəyərlərimizin bərpası və qorunub saxlanması istiqamətində əvəzolunmaz xidmətlər göstərib. Daha sonra tədbirdə çıxış edən Nur Otan partiyasının üzvü akademik Kazbek Kaskenov Heydər Əliyevin müdrik və güclü şəxsiyyət olduğunu vurğulayıb. Akademik bildirib ki, məhz Ulu Öndərin sayəsində ölkənin iqtisadiyyatı inkişaf yollarına qədəm qoyub, xalqın rifah halı yaxşılaşıb. Qazaxıstan ilə Azərbaycan arasında əlaqələrin genişləndirilməsində ümumi lider Heydər Əliyevin və Qazaxıstan prezidenti Nursultan Nazarbayevin əvəzsiz xidmətləri olub. Akademik Ulu Öndər Heydər Əliyevin prezident Nursultan Nazarbayev ilə dostluğundan da danışıb. Qazaxıstan Azərbaycanlıları Mədəniyyət Mərkəzinin prezidenti Vidadi Salahov çıxış edərək Heydər Əliyevin vətəndaş cəmiyyəti quruculuğu istiqamətində həyata keçirdiyi siyasətdən danışıb. Konfransda Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs edən Əsil Məhəbbət haqqında film nümayiş etdirilib. İlahə Əhmədova, Aygün Həsənova, Arzum Nuruşzadə, Azərtac, Astana.